Para gedirsən su studiyamızda. Şov biznesin açıq sözlü müğənnisi Xatun Əliyeva qalmaqallı addımı ilə diqqətləri üzərinə cəmləyib. Qalan Yuskom saytı xəbər verir ki, ATV telekanalında yayımlanan 7 canlı axşam şovsunda iştirak edərkən sənətçinin savaş yaşadığı rəqqasiya Fatimə Fətəliyev ilə münasibətləri yenidən gündəmə gəlib. Şovunun aparıcısı Vüsali Əlizadə Xatunun sənət yoldaşlarının fotosunu ekrana gətirib və müğənnidən onlarla bağlı şərh verməsini istəyib. Ekranda Fətəliyevanın şəklini görən Əliyeva ayağa qalxaraq studiyanı tərk edib. Kulis arxasına keçən müğənni üz cizgilərini 180 dərəcə dəyişərək rəqqasiya olan reaksiyasını beləcə bir üzə verib. Baş verən hadisədən dili dodağı tutulan Vüsalə təəccübünü gizlədə bilməyib. Daha sonra ekranda bir müddət öncə qalmaqal yaşadığı müğənni rəqsanənin şəkli nümayiş olunub. Xatun rəqsanə ilə umu küslüyünü unudub, onunla yenidən barışsa da ilk göstərdiyi reaksiya bir mənalı olmayıb. Bir anlıq emosiyalara qapılan sənətçi həmkarı barədə bu sözləri dilə gətirib. Rəqsanə güclü xanımdır. Sənətə gələndə digər müğənnilər həm mahnılarına, həm də xarici görünüşünə görə onu tənqid edib. Üzərinə hücum çəkdilər. Rəqsanə yenə də gündəmdədir. Xarici görünüşünə diqqətlə yanaşır. Baxımlı xanımdır. Qeyd edək ki, Xatun Əliyeva verilişlərin birində Fatimə Fətəliyeva ilə qalmaqalın pul üstündə düşdüyünü açıqlamışdı. Xatun Rəqsanə İsmayılova ilə aralarında yaşanan savaşı həmkarının onun Moskva toylarını əlindən alması ilə əlaqələndirib. Bundan sonra şov proqramlarında ikilinin arasında soyuq müharibə başlayıb. El məclislərinin birində Rəqsanənin ifaçı qızı Aysun İsmayılova Xatunla üz-üzə gəlib barışıblar. Thank you.